1000 kilometrdən uzun işıq çələngi, 10 milyona yaxın LED lampalar, 1000 ədəd şam ağacı, Moskva ən effektli təntənəli paltarını geyinib və yeni ilin gəlişinə hazırdır. Bütün şəhər bayram işıqlarına bürünüb, gözəllik isə heyran edir. Bugünkü süretimiz Moskvanın yeni ilə hazırlığındandır. Yeni il ərəfəsində möcüzələrə inanmaq istəyən Moskvalılar elə paytaxt küçələrində xoş əhval ruhiyyə əldə edə bilərlər. Bayram sehri isə yeni il simvolları ilə bəzədilmiş dünyaca məşhur Böyük Teatrın önündən məhz buradan başlayır. Bu il şəhərin bəzədilməsində istifadə olunan Moskvalıların və turistlərin diqqətini cəlb edən bayram konstruksiyalarından biri isə qövslərdir. Şəhər boyu 20 ədəd qövs quraşdırılıb. Bunlardan hər biri Rusiyanın məşhur teatrlarını xatırladır. Paytaxtda ən böyük Tver meydanda, yəni burada quraşdırılmış Rusiyanın simvollarından olan məşhur Ermitajı özündə əks etdirən bu qövsün hündürlüyü 20 metr, eni isə 62 metrə bərabərdir. Rusiyanın simvollarından danışarkən Şimal Ayısını unutmaq çətindir. Konstruksiya göründüyü kimi həcmi ilə heyran edir. Ayı, ayı balaları və milad ağaclarından ibarət bu konstruksiyanın uzunluğu 330 metrə bərabərdir. Moskvalılar arasında kristal tünel kimi tanınan bu işıq dəhlizi sizi adi şəhər küçələrindən nağıllar aləminə aparır. Gündüz çəhrayı qızıl rəngə çalan bu tünel gecə vaxtı Moskvalıları çəhrayı bənövşəyi rəngi ilə heyran edir. Qış nağılının əsas milad ağacı isə Lubyanka meydanda qurulub. Bura sanki işıqlara bürünmüş sehirli meşəni xatırladı. Moskvalıların və şəhər qonaqlarının isə xatirə şəkli çəkdirmək üçün ən sevimli yerlərindəndir. Moskvalıların və turistlərin ən sevimli məkanlarından biri də əlbəttə ki, üzərləri işıqlarla örtülmüş küçələrdir. Belə bir ulduzlu səma altında həm yaxşı gəzə və gözəl şəkillər çəkdirə bilərsiniz. Moskvanın bəzədilməsinə artıq bir neçə ildir ki, büdcədən yeni vəsait ayrılmasa da, şəhər küçələri öz gözəlliyini qoruyub saxlamaqdadır. Bayramı bayram edən isə əlbəttə ki, əhval ruhiyyədir. Yeni ildə həmrəylik arzusu ilə Real Televiziyasının Rusiya bürosundan İqbal İlqaroğlu.